Herkese salam, faydalı eczacınız Yasmin karşınızda növbəti önemli mövzuladır. Bir çox insanın dikkat yetirmədiyi bir önemli məqam da istirahətidir. Ekseriyyət səhər gözünü açandan yatına qədər, il başlayandan bitənə qədər işləyir. Bir çox hallarda istirahət etməmək çox faciələrə səbəb olur. Məsələn, yol nəqliyyat hadisələrinin bir çoxu yorğun sürücülər tərəfindən törədilir. Eləcə də mütəxəssislər insan orqanizmi müxtəlif xəstəliklərinin başlıca səbəbkarı kimi istirahət etmədən işləməyi göstərirlər. Zehni yorğunluğun əlamətlərini sadalayın. Konsentrasiyanın itirilməsi, diqqət azlığı, motivasiyanın azalması, məlumatı çətin mənimsəmək, səhvlərin artımı, yuxu bozunluqları, göz yorğunluğu, baş gicələnmə, baş ağrısı, qıcıqlanma, ümumiyyətlə emosional qeyri-sabitlik, həzm xəstəlikləri, ürək xəstəlikləri. Yüngül zehni yorğunluqları aradan qaldırmaq üçün meditasiyadan istifadə edə bilərsiniz, təbiətdə üz tuta bilərsiniz, daimi orta dərəcədə fiziki məşqlərə diqqət ayırın, istirahət etmək üçün kifayət qədər yuxu alın, ağır dərəcəli zehni yorğunluq zamanı çox təəssüf ki, sizə artıq ciddi müalicə lazımdır. Ümumi müalicə kompleksi ilk öncə istirahət və fiziki fəaliyyət rejiminin normallaşdırılmasına yönəlməlidir. Sizə pəhriz terapiyası lazım olacaq, vitamin terapiyası, müalicəvi masaj, hidroterapiya, immunokorrektorlar, anksiolitiklər və nootropiklər. Hər bir haqda sizə daha ətraflı məlumat verir. Pəhriz dedikdə ilk öncə zərərli qidalardan, vərdişlərdən uzaq durmaq, yəni tütün məmulatları, spirtli içkilər. Günə yorğunluq yaradan qəhvə, şirniyyatla başlanmaq lazımdır. Xroniki yorğunluğun qarşısını alan qidalara üstünlük verin. Bal, alma, yer kökü, banan, yaşıl salat, qaysı, yumurta. Vitamin çatışmazlığı da orqanizmdə yorğunluğun meydana gəlməsinin güclü təsiri var. İlk növbədə əlbəttə ki, vitamin C, noradrenalin mübadiləsində iştirak edir. Bu hormonun sayəsində biz daha aydın düşünməyə başlayırıq. Daha sürətli qərarlar qəbul edirik. Streslə effektiv şəkildə mübarizə aparır. İkinci ən vacib vitamin B1 vitaminidir. O, emosional vəziyyətə təsir edən sinir sisteminin bərpasına kömək edir. Xrom, beynin fəaliyyətinə və sinir sisteminə təsir göstərir. Selenium, sinir sistemini gücləndirməyə kömək edir və bir çox başqa funksiyalarını yerinə yetirir. Müalicə kompleksimizin digər önəmli hissəsi müalicəvi masajdır. Müalicəvi masajın məqsədi müxtəlif zədələri və xəstəlikləri müalicə etməkdir. Müalicəvi masajın təsiri çox şaxəlidir. Stres, yorğunluq, durğunluğu və psixoemosional həyəcanı aradan qaldırır. Maddələr mübadiləsini yaxşılaşdırır, sağlamlığı möhkəmləndirir, immuniteti stimullaşdırır. Masajla bağlı aparılan tədqiqatlardan məlum olub ki, boyun nahiyəsinin masajı zamanı əldə olunan effekt, müvafiq dərman preparatlarının verdiyi effektə bərabərdir. Masaj növlərinin içərisində ən təsirli aqva masajın olduğunu nəzərə alsaq, əminliklə deyə bilərik ki, üzbüçülü bir çox ağır xəstəliklərin dərmanıdır. Su terapiyası olaraq da bilinən hidroterapiyanın terapevtik köməyi onun mexaniki və termal təsirinə əsaslanır. Bu terapiyanın əsas prinsipi isti və soyuq stimula bədənin reaksiyasını artırmaq və eyni zamanda suda hərəkəti məqsədli istifadə etməkdən ibarətdir. Hidroterapiya zamanı bədənə müxtəlif mənşəli sular müxtəlif formalarda və müxtəlif hərarətdə tətbiq olunur. Hidroterapiya, travmatoloji, nevroloji və pediatrik reabilitasiyada geniş tətbiq olunur. Bununla belə, su terapiyasının hər kəs üçün olmadığını bilmək vacibdir. Ciddi ürək xəstəlikləri olan insanlar su terapiyasında iştirak etməməlidirlər. İnfeksiyalar olanlar da su terapiyası üçün namizəd deyil. Bədənin immun reaksiyasını stimullaşdıran dərmanlar immunostimulyatorlar adlanır. İmmunostimulyatorlar həm təsir mexanizmində, həm də kimyəvi quruluşda fərqlənən bir neçə dərman qrupunu əhatə edir. İmmunostimulyator dərmanlarına aiddir. Pirimidin törəmələri, timus preparatları, imidazolin törəmələri, interferonlar, alifatik poliaminlər, nukleyin turşularının törəmələri. Klinik praktikada bu preparatlar infeksiyaya qarşı spesifik və qeyri-spesifik müvaqiməti artırmaq, dağınıq skleroz, xoraların, yanıqların bərpasını sürətləndirmək üçün istifadə olunur. Anksiolitiklər.
Anksiolitik dərmanlar narahatlıq pozunluqlarını və onlarla əlaqəli psixoloji və fiziki simptomları müalicə etmək üçün istifadə olunur. Əvvəllər bu dərmanlar trankvilizator adlanır. Onlara əsasən aiddir antidepresanlar, hansılar ki, həm narahatlıq pozunluqları, həm də depressiya üçün istifadə olunur. Benzodiazepinlər, onlar əsasən qısa müddətli müalicə üçün istifadə olunur, çünki uzun müddətli istifadə asılılıq yarada bilər. Buspirun, o narahatlıq əlamətlərini müalicə etmək və ya azaltmaq üçün istifadə olunur. Nootropiklər isə yaddaş və digər idrak funksiyalarını gücləndirmək üçün istifadə olunan dərman vasitələrdir. Nootropiklər beynin idrak qabiliyyətini gücləndirir. Beyin üçün əlavələr olaraq ağırlı dərmanlar kimi də tanınır. Onlar özünüzü daha enerjili, diqqətli hiss etməyinizdə son dərəcə faydalıdırlar. Xahiş edirəm, unutmayın ki, hər hansısa dərman vasitəsi istifadə etməmişdən öncə həkiminizdən məsləhət almalısınız. Sonda bir daha xatırlatmaq istərdim ki, zehni yorğunluğu müalicəsi kifayət qədər mürəkkəb bir prosesdir ki, burada düzgün gündəlik rejim, pəhriz, uzun müddətli statik yüklərin azaldılması və qidalanma mühüm rol oynar. Ən əsasda idmana diqqət yetirmək, alkoqol və tütündən imtina, kompüter oyunları və televizordan istifadənin vaxtının azaldılmasıdır. Ümid edirəm ki, sizlərə faydalı oldum. Siz Azərbaycan Əczaçı Sahibkarlar Assosiasiyasının təqdimatında faydalı əczaçı rubrikasını izlədiniz. Gələn görüşlərə dək. Sağ olun.